Səni xərcə salmaq istəmirəm axı oğul. Var 26 manatlıq var burada. İstəsən onu götürək. 70 manat. Bunu istəyirəm oğul. Məni sən heç xərcə salmırsan. Qoy mən sizə buradan pul verim. Keçən dəfə də götürdün, verdin, gördün kassada götürmədilər ki, hə, çox nəmdir, o yazılar pozulub. Siz o gün mənə demədiniz ki, biz eyvanı boyayıb qurtarmışıq. Gün çıxdı, o da soldu da. Bugün it gətirib iyrənəcəm. Bütün sənin fırıldaqlarını hamısının üstünə açacağam. Razı, işin üstü açılır. Bir dənə it də sən gətir. O it bir-birini görsün, boğuşsun, başı qarışsınlar. Türkiyəyə nə üçün getmişdin? Sərgiyə getmişdim də. Sənin çamadanından çıxır Cavanşir. Kimdir bu Cavanşir? Mən fikirləşdim ki, sənə mən burada bir dənə tükan atım. O Hə. sərgidə də mən bunu gördüm. Gör bax, material yaxşıdırsa, açın verim sənə, sən də işlət, sənə də işin olsun da. Biz kişilər Türkiyəyə ancaq işləməyə gedirik. Niyyətim sözün açığı qızı verməkdir. Nə işlə məşğuldur? Restoran işindədir. Restorana götürüb işlədir? Yox. Administrator, Yox, ofisiant. yox. Ov heyvanları vurur. Çaqqal, tülkü, sincab. Oxatan kirpi vursa, onun əti yeməli. Vura bilərsən oxatan kirpi? Vura bilərsən ha? Sənə gül kimi dörd göz almışam. Yağın balın içində də sən yaşadıram. Qaynana, mən sənin qızını ona görə aldım ki, mən yağın balın içində üzüm. Kürəkənlər var ki, yağın balın içində bilsən mi nətər üzür? Dal üstə. Yayımın baş sponsoru Berk Soyuq Çayları. Sponsorlar QX Məişət Avadanlıqları, Bomba Beloçka Tumları, Baku Avtomol, Qardaşlar Mebel, Permalit Boyaları. Birə-bir bazar günü saat 20-də Xəzərdə.